Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Köhnə Bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksində 13 mərtəbəli binanın 4-cü mərtəbəsində ümumi sahəsi 59 kvadrat metrdən ibarət 3 otağa düzəlmə orijinal şirkət proyekti ilə olan bir mənzil çəkib təqdim edirik. Mənzil tam əşyalı şəkildə satılır, dəyərli izləyicilər. Sənəd çıxarış kupçadır, nəqd pula satılır. Çox gözəl bir təklifdir. 2 yataq otağı olan ev axtaranlar üçün ideal təklifdir. Yəni bu proyekt orijinal proyektdir. Proyektdə heç bir dəyişiklik edilməmişdir. Mənzilin qonaq otağı zalıdır bu hissə. Gördüyünüz əşyalar, bütün əşyalar hamısı mənzildə saxlanılıb. Mənzili alıb 450-500 manata kirayə də verə bilərsiniz. Ev sahibi təcili şəkildə satılır. Döşəməsi bambuk parketdir. Görürsünüz, belə bir keyfiyyətli mətbəx mebelli. Mənzildə az yaşayış olub təmirdən sonra. Mənzilin eyvanına keçid burdandır, dəyərli izləyicilər. İsti sistemi, kombiləri, kombin aparatı, qaz sayğacı oradadır və mənzilin bir yataq otağına buradan keçilir. Yəni bütün otaqların hamısına pəncərə var burada. Mənzilin bu yataq otağıdır. Yataq çarpayısı, dolabı, hər bir əşyası var. Görürsünüz. Bütün otaqlara müstəqil pəncərəsi olan gözəl bir proyektdir. Mənzilin dəhlizinə təqdimata davam edirik. Mənzilin dəhlizidir. Görürsünüz, giriş qapısıdır. Mənzilə sağ tərəfdə girişdən daxil olduqda yerləşir ümumi sanitar qovşaq. Bütün aksesuarlarla təchiz olunmuşdur. Mənzilə yaşayış olsa da bir daha təkid edirəm, səliqəli bir mənzil. Döşəməsi metlaq qranitdir. Belə bir qardırob şkafı var. Binada yüksək sürətli internet xətti, 2 sürətli lifti, qarajı vardır və mənzilin digər bir yataq otağı girişdən daxil olduqda qarşı-qarşıya gəlişdə bir yataq otağıdır. Buranı uşaq otağı kimi istifadə edirlər. Gördüyünüz kimi burada da 2 dənə çarpayı var. Belə bir dolabı var. Qiyməti açıqlama bölməsində elan edəcəm. Kupçalı bir mənzildir. Belə bir mənzilə sahib olmaq üçün müraciət edə bilərsiniz. Satışda çox mənzillərimiz var. Əgər sizin Xırdalan şəhərində hər hansı satılıq əmlakınız varsa, mənzil satırsınızsa, mənzil almaq istəyirsinizsə, Xırdalanda tam rəsmi fəaliyyət göstərən Daşınmaz Əmlak şirkətinə müraciət edin. Dəyərli izləyicilər, bizi YouTube, Instagram, TikTokdan izləməyə davam edin. Bu gündən bu qədər. Çox sağ olun.